Salam kanalımın değerli izleyicileri, her vaxtınız xeyir olsun. Necəsiniz? Neçə vaxtdır ancaq qış hazırlıqları paylaşırdım. Qış hazırlıqları ilə sizi çox bezdirmək istəmədim. Ona görə bugün sizinlə çox asan hazırlanmasına baxmayaraq, bir o qədər də dadlı olan şokoladlı muffinlərin hazırlanmasını paylaşmaq istədim. Buyurun, izləyin, bəyənsəniz, kanalıma abunə olub, şərh yazmağı, videonu bəyənməyi unutmayın. Bu arada kanalıma gələn bütün bacılarıma öz dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, yaxşı ki varsınız. İnşallah sizin sayənizdə daha böyük bir kanal olarıq. İndi isə keçək şokoladlı muffinlərin hazırlanmasına. Bunun üçün çırpma qabına 3 yumurta, 1 stəkan şəkər tozu əlavə edirik. Onu da qeyd edim ki, stəkan ölçüm 200 millilikdir. Şəkər tozu ilə yumurtanı ağarana kimi çırpırıq. Üzerine 1 stekan süt, 150 ml duru yağ əlavə edib yeniden çırpmağa devam edirik. Və sonda quru ərzaqları əlavə edirik. 1 stəkan un, 1 stəkan məndə həm vanil, həm kabartma tozu var. Hərəsindən 1 paket və 1 dolu xörək qaşığı kakao. Və yenidən çırpmağa davam edirik. Qatılığı bu şəkildə olur xanımlar, nə çox duru olmalıdır, nə də çox qatı. Mən bu cür keks qəlibində pişirəcəm, amma keks qəlibindən istifadə etmək istəməyənlər adi bir listədə pişirə bilərlər. Və içinə kağız qoyuram, bu kağız da yadınızdadırsa alış-veriş vloqunda göstərmişdim. Xəmrimi bu qaba əlavə eləyəcəm ki, buradan tökmək rahat olur. İçlərini doldurduqdan sonra listi yerə vuraraq havasını çıxardıram və sonda üzərlərinə damla şokolad əlavə edirəm. Bu şəkildə hazır olduqdan sonra 180 dərəcədə 20-25 dəqiqə pişiririk. Və budur, şokoladlı muffinlərimiz hazırdır.
Sonda bir daha mənə dəstək üçün kanalıma abunə olan, şərh yazan hər bir xanıma təşəkkür edirəm. Çox sağ olun, yaxşı ki varsınız. Allah hamınızdan razı olsun. Allah'a emanet olun, sağ olun.